Bu neden söylüyor? Adama der, buna der, adama der, buna bak, der, vajinana der, cins organına der, bunu sok cinana. Gör neyi reklam edirlər, Azərbaycan, mən deyir, qabil tərbiyəsiz söyüş söyür. Mən kimi söymüşəm ki? Səni zəlil eləyəni söymüşəm, deyil mi? Sənin ananı, bacını, mənim anamı, bacımı, praktiki ərəbə satanı, orqanını satanı, namusumuzu satanı söymüşəm də. Buna bak, əlinə şey alıb, deyir ki, bu Fransadan gəlir, oradan buradan. İndi hasta nazir gətirib də onu. So, birinci deyir, cinsi əlaqəyə girməmişdən qabaq, bununla belə-belə elə, nə bilim, neyinə barmağını soxma, barmaqda mikrop olur. Gör, nəyə reklam edirlər, buna bak. Buna bak. İnsan materialını edilir, uşaqdır, var. İnsan öz barmağından da belə yük yumuşaqdır. Sen bununla meşgul edeceksin ilk önce. Bu öyle diyeceksin. Vajinanı tanımalı var. Ondan sonra daha sonra önce başka aletlerle geçecek. Boy boy boy. Bunların reklamına bak. Milleti gör necə əxlaqsızlaşdırırlar. Ay kardeşler. Ata Abdullayev hardadır? Türmədə. Tanıyırsınız da yəqin ki bunu. Səboy Xanlarov. Mənim ailə uşağımız. Ondan istedim ya, sizin deyilən. Kredi bir zamanlar, kredi bir zaman. Onu gördüm. Facebook'tan sosyal şebekelerde paylaşmışsınız ki ben Sevgi Hanlar'ı görüyorum. Ben ölmemişim. Ben niye bileyim? Ben yakınlarım var, korkularım var, ezlerim var. Ben balıcı köklü babalarım var. Onu videolar paylaşırsınız. Ben ölmem sene bile Zeki Gömen ölsem. Sağlığım yerinde bir Allah'a şükürler olsun. Ben bu vəziyyətdəyəm, ben ölüm eləməmişəm. Bədbağ olur, sən əyğuz ölübsən. Əyğuz ölübsən. Ay qardaş, mən seyidəm. Mən elə bir adam deyiləm. Mənə hədəf alan bircə nəfərin xoşbəxt olduğunu görübsünüzmü? Görübsünüzmü? Mən deyilə mədələr, bu arada sizə bir məlumat. Dəyərli soyda, mənim... Hansı bir şəxsi söylüyüm? Bircə dəqiqə buradan çıxım. Mənim mən hədəf alan bircə nəfərin xoşbəxt olduğunu görübsünüzmü? Leş Tofiq, Azərbaycan ordusuna və Bakı əhlinə, xalqımıza leş yedirdən Leş Tofiq. Bu da eləmə Ali, Əli bəy, əsil adı Əli bəy Rzaxanov olan Azərbaycana leş yedirdən hakimiyyətin leş daşıyıcısı Leş Tofiq. Gələn dəfə sabahda da bu hökumətdən əlbir olaraq, o hökumətdən əlbir olaraq necə xalqa leş yedirdirsə, mən bunu sizə çatıracağım dəyərləmətən. Xalqa necə leş yedirdir bu leş tofiq? Hani bu, görək nə olur? Leş tofiq, üzündən nəyə oxşur, baxın. Bandit oxşur ya, banditə. Bandit oxşur. Hər insan, hər nəysə. Qaldı iki nəfər də var burada, Ramiz Yunus. Bu Ramiz Yunus deyilən birisi var da, tanıyırsınız bu Ramiz Yunusu. Bu Ramiz Yunus'u tanıyırsınız. Ömrü boy, bunu da elə bir şeyliyirlər ki bunu. Ömrü boy müxalifətdə olan, nə bilim, neyniyən, bu satılıbdır da, bu hamı bilir ki, bu neçə vaxtı satılıbdır da bu adam. Bu nə olsun, bunun ən yaxın adamları şərəflə mübarizə aparır. Amma Ramiz Yunus satılıbdır da adam. Bir keçi qiymətlə satın aldılar da bunu. Neçə vaxtı, neçə ildir satın alıblar bunu. İndi burada elə də qələmə verirlər, ay da, müxalifət belə ilhama səs verir, belə bir obraz yaradırlar. Hər yerdə seçim vərəqəsinin üstündə belə şeylər yazıblar. Bu rüşvətxor rejim rədd olmalıdır. Burada çox atıblar, mən belə vərəqələr çox atıblar, nəsə başını buraxar. Deməli... Səz verməyə gələn, bax, dünya tarixində deməyə, Azərbaycan tarixində nə qədər seçim oldu, eləmi? Nə qədər seçim oldu, eləmi? Siz gördünüzmü ki, seçim vaxtı, seçim, məntəqə sədri ölsün, belə şey gördünüzmü? Səz vermədə iki nəfər adam öldü səz vermədə. Belə şey görmüşdünüzmü, seçki məntəqəsində adam ölsün? Sıxlıqdan yox, basabasdan yox. Sadəcə öldü. İki seçici öldü. Seçici iki, bir dənə məntəqə sədri öldü. Və bu nədən xəbər verir? Bu çox pis şeydən xəbər verir.
Bu xeyirli bir seçim olmayacak İlham Əliyev için. Sonra birisi var burada. Ne de bak göte girenlere bakın. Göte girenler. İnanın Allah'a bak. İnanın bak hamısı Mədəniyyət Nazirliyi töküldü. Mədəniyyət Nazirliyi töküldü hamısını. Hamısını Mədəniyyət Nazirliyi töküldü. Kürdelnur'un Ne Mədəniyyət Naziri töküldü hamısını değerli vətənlərim, değerli soydaşlarım. Mədəniyyət Nazirliyi bir ovuc adam töküb Bakının mərkəzinə, heç nə. Orada deyək ki, bu Aya burada bir cavan oğlan var. Götün bir soğançalıq götü yoxdur. Nə tər oynayır ə? Gəl ona da bir baxaq da. Bir soğançalıq götü yoxdur. Elə oynayır, elə oynayır, elə oynayır, elə oynayır. Dəhşətdir. Əzəmədən bugün TikTokumuz da çox dəhşətli olacaq. İndi sizə xəbərlər də verəcəm. Hələ biraz səbr eləyin. Biraz səbr eləyin. Birazcık az, az buçuk səbr eləyin. Buna bak ona. Nə tər oynayır ə bu ə? Bak bak. Ne amanda götünü burcudur ha onu. Ha TikTok'a bunun elinden giremiyorum ha. Sen de bir soğan çalık da kötü yoktu ona bak. İki bu lezzeti de kimisi anasına sataşmır, bayısına sataşmır. Normal oynuyor da. İntihazı biraz da bizim mahnıları oynasın da. Öyle her şeyi indeysk oynamasın ki. Hindistan da Ermenistan'a silah verir de. Biraz da öz mahnılarını indiyor. İndeyiz ki de öyle. Bu ne mahnısıdır? Bu ne? Her devlet bu mahnını okuyor. Hiç bilmirəm ne mahnısıdır. Bir nefer çatdırım size. Demek ki Fatime Mövsüm. Mövsüm. Fatime Mövsüm. Qəlbin səsi. Facebook sayfası. Bak bu qəhbədən danışıram. Bak bu qəhbədən danışıram. Bu qəhbənin neslinden ne kadar? Neslinden ne kadar? Babu kehpe var ya babu kehpe. Babu kehpe var ya babu kehpe. Bunun neslindeki kişilerin bağını s**kim. Fatime Mövsüm, Göyçay. Bunun neslindeki ne kadar kişi varsa papağını S**kim. Bunun neslini s**kim babunun neslini. Neslinde ne kadar kişi varsa bağını S**kim. Babunun bağını S**kim. Bunun neslini. Bunun neslini S**kəcəm. Əyri qövdü S**kəcəm babu. Bunun neslini. Baba bunun neslini. Baba bunun neslini. Bu adamı, bunu hökumət, Azərbaycan hakimiyyəti bunu müxalifətçilərin yatağına soxur. Pornosunu çəkir baba bunu. Baba bunu müxalifətçilərin içinə soxmuşdu. Sonra indi artıq Göyçayda yapın o seçki platformasının rəhbəridir. İlham Əliyevi dəstəkləyəndir. Bak bu göl çayda bunun ne? Neslini sikeceğim. Ha ay kişiler bığınızı sikeceğim. Sizin o bak bunun neslinde hansı kişi var ha? Göl çayın yaxşı kişilerine can kurban sayısız hesapsızdı. Ancak bak bunun neslinde olan kişiler derhal tedbir görmeseniz. Bu İlham Əliyev diye diye bütün gayretli olanları şerrir. DTK yatağa sokur bunu kimlerinse. Bak bunu bu kehbeni hakkında tedbir görmeseniz bunun neslini sikeceğim ha. ha. Sabah prezident hükümet değişende bunun neslinde ne kadar kişi varsa taşacağını kesip ülkeden deportasiya edeceğim. Bildiniz mi? Tedbir görün. Ciddi burada. Bu da paylaşımına bakın bunun. Paylaşımına bakın. Ülke prezidenti Cenab İlham Əliyev size müraciətimi nəzərə almağınızı xahiş edirəm. Siyasi məhbus adı altında əsil cinayetkarları azadlığa bırakmayın. Cənab Prezident İlham Əliyev sizin humanistliyindən istifadə edib reker fəaliyyətlərinə davam edirlər. Baxın ha, qəhbənin yazdığına baxın ha. Siyasi məhbusları bırakmayın Cənab Prezident. O yaxşı söyüyüm. O həqiqətən də qadın insan. Opçumda bak bunun neslini Sikime. bunun neslində nə qədər kişi var ha. Sikim. Sizin arvadınızı kızınızı. Bunun neslinde ne kadar kişi varsa arvadınızı, kızınızı Sikim. sizin. Bunun neslindeki kişilerin papağını Sikim. Bunun neslinde ne kadar kişi varsa bığ yerini Sikim. Bunun neslinde ne kadar kadın varsa hamsının ağzına spermatozoidimi izleyicimle bir yerde boşaldım. Bak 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 bu var. Göyçayda yaxşı oğlanlar yoktu mu bunun neslinin? Sikim. Neye?
Ha, yaxşı oğlanlar. Göyçaydan yaxşı oğlan çox deyil. Məni işidən yaxşı oğlan. Bunun nəslini sikin ha. Bunun. Bunun nəslini sikin bunun. Gör nə deyir bu. Düzdür, mənə 3-4 yerdən bu göyçaylılar mənə şikayət elədi bundan. Ya dedilər hamını ilişdirir. Əsəbimdən partlayırdım. Bu anlamda bu stat qarşıma keçdi ki, siyasi məhbusları buraxma cənab prezident. Onlar çıxıb yenə də reçet deyə eləyəcəklər. Arada bir yadıma salın adminlər. Bunun nəslini, nəslindəki kişilərin bığını, papağını sikin. Yaxşı mı? Buna baxa görə Nadir nə deyir? Arada bu Nadir, Nadirdən mənim zəhləm gedir bilirsiniz. Amma arada bir yaxşı söz deyir. Zəhləm gedir bununla. İki yüzlü adamdır. Kişi sifəti yoxdur. Amma biraz da arada bir bəzi vaxtı nəsə düz söhbət edir. Arada bir. Nəyə görə utanıram danışmağımı işitməsinlər deyə nəyə görə utanıram biləcəksiniz. Getdin Orxana bir partiya verdin, dedilər iyi gəlir səndə. Sən daşın da papağın arasına soxursan, nə bilirsən məndən iyi gəlir? Sox. Dünəndən baxıram ki, bizim sosial şəbəkələr üç dənə dılığır, dılığır, fırını fırtıqlı, savadsız, axlaqsız. Gör nə deyir, biri deyir səndən iyi gəlir, o biri deyir başa soxmuşdum paçamın arasına, nə bildim. Burada da bütün Facebook paylaşır ki, bir qadını içkilə tutublar, qadını, qadını. Option, bu adam deyir ki, içmişəm, piyanam, maşın sürürəm, yaxşı eləmişəm. Sənin reisinə, məsələn, yalatdıran adamam mən. Sən kimsən, serjant mən sana. Maşın döyül, apar şu tarafını oya. Özün sürə-sürə gətirəsən. Üzr də istəyib qoyasan qapıma. Sən reisinə, sən nazirinə, sən nazirinin oğluna yalatdırıram mən deyir. Sən kimsən, deyir. Vəssalam. Sual verir. Ona deyin, deputat, sənin doğulduğun rayonu mənə deyirlər ki, astarallar, ona deyin ki, deputat, yobana deputat, sənin doğulduğun rayonu, sənin millətini minib çapırlar. Niyə mehribana demirsən? Niyə Qəzənfər Ağayevdən, Azər Cəfərovdan? Niyə demirsən? Niyə bu cəllatlardan demirsən? İcra başçısı polis rəisindən. Ağa o rayon qalxsa, İran da sakit qalmayacaq. Mən burada deyirəm, insanlar, ay qardaşlar, bacılar, başa düşürəm, tanışlar, bəziləriniz İran sevən olmuşsunuz, bilirəm. Yuxarı tərəf Rusiya sevən olub, bilirəm. Hətta Qazaq tərəf deyir, kaş Gürcüstana tabi olardıq biz, bilirəm, bilirəm. Hətta inanın Allaha ki, yüzlərlə insan Paşinyandan sığınacaq istəyib, onu da bilirəm. Hətta Ermənistanda nə qədər siyasi, Azərbaycandan gedən siyasi qaçqınlar var. Siyasi, üzr istəyirəm, siyasi yox, qeyri-siyasi, yəni humanitar qaçqınlar var. Has ki, Amerikanın səsi də paylaşıb, Azadlıq Radiosu da paylaşıb, onu da bilirəm. Sadəcə, ümid olmur da, 105 il yaranan ölkəmizin başında 55 il bu sülalədirsə, deysən, cəhənnəm İrana tabi olardıq. Bu tərəfdəkilər deyirək, cəhənnəm Rusa tabi olardıq. Əllik bu sürtük rejimdən canımız qutarar, ancaq narahat olmuyor. Artıq Rusiya da o Rusiya deyil, İran da o İran deyil. Nə Rusiya imperiyası qalacaq, nə İran imperiyası qalacaq. Darmadağın olacaqlar. Artıq gözəl günlərin astanasındayıq. Bir balaca özünüzdə təpər tapın, Putinin onurğası qırılacaq. Onurğası qırılanda düymə basılan kimi, bütün xalqlar kimi biz də ayağa qalxacağıq. Joe baharı gələcək. Joe, Ərəb baharı yox, bu dəfə Joe baharı gələcək. Dayımız Joe öz işini görəcək. Yəni, narahat olmuyor. Bu seçimlər zatlar da bu Joe Biden üçün elə belə şeylərdir. Getdik.